Mən, amma mən yenə inanmıram ki, Cabbar buraxılıbdı. Valla. Hələ gəlməyib, elə hamı gözləyir. Sabah səhər gözlənir ki, sabah səhər buraxılsın. Çox çəkdim, bu 11 ayda çox əziyyət çəkdim. Mən kim gördü, dedim, sən mənə şükürsən, ar sən uşağın neyib, saçın belə axsaqmışsan. Dedim, az oldu, əlim gəlmir ki, elə bilər ki, saçma klasika qoysam, bir günə iş tutaraq. Hələ dəqiq bilmirəm, bir-birdən gecə gətirdilər. Bəs gecə buraxılış olacaq bilmirsiniz? Gecə buraxılış olacaq bilmirsiniz? Vətəndaşa biz heç bir məlumat yoxdur. Anası gəldi, gözün anası göyüsün. Anam canım. Safar geldi. Selamünaleyküm. Talip Bey. Selamünaleyküm. Selamünaleyküm. Safar. Kim getirdin? Talip Bey. Kim? Talip Bey. Gene getirdin. Ne bir dakika. Hemen mallim ne dedim işte. Mallim dedin aslında. Gözlerim. Neye geldi? Gel. Tam tava kırgın herhalde bak. Bugün olacağını gözlemliyorum. Bir diş bırakacaklar hamımızı ama tək məni bıraxmalarını, mənim tək bıraxılmağım mənim üçün daha çox sevdiniz deyil. Mən istəyərdim bütün həqiqət yoldaşlarım bıraxılsın, hamısı bıraxılsın. Yazdım Facebook'da ki, Cabbar gildi, hər an qapı döylə və Cabbar içəri gələ bilər və bu an qapı döyüldü və mən yazdım, Cabbar gəldi. Əfnən mən heç vaxt çıxmaq istəməzdim. Mənim istəyərdim, həbsimin hamısını oturum yatım içəridə. Mən həbsdə olduğum bugünə qədər mənə 800 yaxın dünyanın Amerikadan, Kanadan tutmuşdur, Avustraliya qədər dünyanın, Yaponiya qədər dünyanın bir çox kəhəna mədəsi məktublar gəlib. Əlbəttə ki, bu məktublar bizim ruh yüksəkliyimizi, mübarizəzimizi daha da artırır. Alo, axşamı xeyran edirlər, necəsən? Bir qonaqlıq istəyir, bir muşduluq istəyir, bir əllə maat istəyir. Amnestirdən zəngilikdə. Deyəm. Tural Əhmədzadə və Amnestirdən. İnşallah. İnşallah.